Təxminən 20 il əvvəl Hyundai bazarda ciddi bir boşluq görür. Ucuz, amma dolu maşınlarla bazara girirlər. Bir müddət sonra da özlərinə yer tutub qiymətləri qaldırırlar. Amma o əvvəlki yerdə boş qalır. İndi isə həmin yerdə bu dayanır. Jayco C8, hansı ki Çində istehsal olunur, amma Çində satılmır. Bu yalnız eksport məhsuludur. Britaniyadan cara qədər 60-dan çox ölkədə satılır. Və hətta Hyundai'dan belə ucuz və daha doludur. İndi gəlin baxaq görək, Çinlilər Koreyalıları öz silahları ilə vura bilir, yoxsa yox. Hyundai'ın əksər bazarlarda uğurunun əsas səbəblərindən biri dizayn dilidir. Ona görə yox ki, Koreyalılar hər yerindən keyfiyyət yağan, səhvsiz proporsiyalarla maşın dizayn edirlər. Yox, bunun səbəbi adətən Hyundai'ların olduğundan daha baha görünməsidir. Biraz bahalı brendlərə oxşar hissələr alıcıların şuur altında, bu da deyəsən onlardandır mesajı yaradır. Düzdür, şuurun üstündə təsadüfi vaxtlarda motoru dağılan, boyası soyulan, çalaya düşəndə az qalıb bükülən kuzalar adamı reallıqdan ayırmağa qoymur, amma o başqa mövzudur. İş orasındadır ki, Santa Fe tamamı fərqli dizayndadır. Əgər üstündə Hyundai logosu olmasa, adam onun yox, bunun üçün maşın olduğunu düşünür. Həmişə deyirlər, zövqlər müxtəlifdir. Amma bu misal heç vaxt hamı tərəfindən gözəl qəbul olunan nə iləsə bağlı işlənmir. Əgər zövqlər müxtəlif araya girdisə, deməli hansısa çirkinliyə don geyindirməyə çalışırıq. Bu Santa Fe Kamazın 55-111-nə daha çox oxşuyur, nəinki özündən əvvəlki Santa Fe-yə. Yaxşı da bu stoplardan Galenwagen-də də var. Amma Mercedes öz C-klassına bu stopları qoyanda onu şəhər SUV-si üçün yox, off-road təyinatlı hərbi maşın üçün hazırlamışdı. Defender'in kvadrat dizaynı ona yaraşır, çünki Defender'dir. Amma sən Santa Fe-sən axı, özünü niyə olmadığın nəyəsə bənzətməyə çalışırsan? Hə, özünü olmadığı nəyəsə oxşatmaq söhbəti gələndə yadına düşür ki, bu elə əsl Hyundai reseptidir. Hətta Hyundai'nin ən uğurlu SUV modeli belə öz dövrünün ən uğurlusu Mitsubishi Pajero'dan uğurlu idi. Nəinki dizaynı. Hyundai Galloper'in üzərindəki Hyundai logosunu çıxartsaq, motorundan tutmuş arxa körpüsündəki bolta qədər Mitsubishi Pajero ilə eynidir. Ondan sonraki Hyundai Taracan da ikinci nəsil Pajero'dur. Yəni bu kobud dizaynın tarixə də istinadı yoxdur. Çünki çox yox, biraz dərinə gedəndə görürük ki, Hyundai'nin ümumiyyətlə tarixi də yoxdur. Nəysə, öz dizaynerinin dili ilə bu böyük terası geridə qoyub, gəlin keçək Jayco C8-ə. Bu maşın tipik modern SUV dizaynındadır. Bəzi Çinlilər başa düşür ki, fərqli dizayn dili müvəqqəti maraq yaradır. Amma uzun müddətdə maşına olduğundan dəfələrlə qoza göstərir. Düzdür, böyük barmaqlıq tendensiyasından J8 də öz payını alıb. Arxada, qabaqda uzun işıqları var. Bunlar hamısı başa düşüləndir, amma trendə qoşulmaq həvəsində deyil. Santa Fe özünü Defender'ə, C-klassa tay tutmaq istəyib, bu nədir reaksiyasını alırsa, J8 ən pis halda pis deyil sözünü eşidir. J8-in interyeri tipik Çin maşınından gözlənilməyən qədər ənənəvidir. Heç nə adamın gözünə girmir. Multimedia sistemi həm sadədir, həm də funksionaldır. Bir çox Çin maşınından fərqli olaraq Apple CarPlay və Android avtosu var. Alətlər paneli də əlbəttə elektrondur və head-up display də mövcuddur. Sony'nin 14 səs gücləndiricili səs sistemi akustikanı kifayət qədər yaxşı səviyyəyə daşıyır. Salonda sadə ambiyans işıqlandırma, Mercedes-vari hava çıxışları və taxta elementlər var. Əlbəttə ki, oturacaqlar elektron idarə edilir. Santa Fe-dən fərqli olaraq həm arxa, həm də ön oturacaqlarda Hot Stone pnevmatik masaj funksiyası var. Eyni zamanda həm ön, həm də arxa oturacaqlar isidilir və soyudulur. Amma ən maraqlısı odur ki, mümkün olan hər yer yumuşaq materiallardan hazırlanıb. Santa Fe-də isə orta paneli keçən kimi Hyundai Accent'in şiddətindən artıq qalan plastiklərlə salamlaşırıq. Yaxşı, burada hər şey o qədər də pis deyil. Xüsusilə alətlər panelinin kamera kimi istifadə edilə bilməsi və orta konsolun dəri keyfiyyəti yaxşıdır. Və burada J8-dən fərqli olaraq klimat kontrol ekranda yox, fiziki düymələrlədir, hansı ki 100% daha yaxşıdır. Akustika işinə isə 10 dinamikli məşhur Bose səs sistemi baxır. Onunla bağlı isə əlavə şərhə ehtiyac yoxdur. Hər ikisi demək olar eyni ölçülərdədir. J8 biraz daha enlidir, Santa Fe də azca uzun. Santa Fe 177 cm ilə daha hündürdür, lakin J8-in yerdən hündürlüyü 20 cm-dir. Bu da Santa Fe-dən 3 cm çoxdur. Çəkiyə gəldikdə isə hər ikisi 2 tondur. Hər ikisi 4 silindrli turbo mühərriklə gəlir. Santa Fe 1.6, J8 isə 1.5 litrdir. Bura qədər hər şey oxşardır. Amma Santa Fe ənənəvi, J8 isə plug-in hibriddir.
Bu da daha az yanacaq sərfiyyatı və daha çox güc deməkdir. 2 qat çox güc. Santa Fe ənənəvi hibrid konfigurasiyası ilə 230 at gücü və 367 Nm tork hasil edir. Pis rəqəm deyil. Deyərdim əgər 10 il əvvələ geçsəydik. R8-in 490 at gücü və 650 Nm torkuna baxanda arada fantastik fərq yaranır. Ki bu fərq sürətlənmədə də özünü daha aydın göstərir. Santa Fe 0-dan 100-ə 9 saniyəyə qalxır. Siz Santa Fe-yə ilk dəfə baxıb onun görüntüsü ilə bağlı qəribə hisslər yaşamamış, R8 0-dan 100-ə cəmi 5.4 saniyəyə sürətlənir. Yaxşı, tutaq ki 0-dan 100-ə sürətlənmək sizə maraqlı deyil. Hansı ki tam başa düşüləndir. Məsələ burasındadır ki, R8 həm də daha az yandırır. Hyundai deyir ki, Santa Fe bateriyasının dolu olub olmamasına görə 6.2-7.5 litr arası yanacaq sərf edir. Jayco C8 isə bateriyası tam dolu halda 100 kilometrə, ən pis halda 2.2 litr vəd edir. Benzindən azad, tam elektrik modunda isə bir şarja 180 km gedə bilir. İçəri küləyin səsini verməyən Hyundai qarasız aş kimi bir şeydir. Biri olmadan digərini təsəvvür eləmək olmur. Amma 90 min qiymət aralığında düşünürsən ki, bəlkə yeni nəsə olar. Yenilik var. Alın və yan şüşələr 2 qatdır, amma maşın özü də kvadratdır. Belə dizayn küləyi yarmağa yox, ona müqavimət göstərməyə yarayır. Qapılarda da heç bir səs boğan və ya vibroizolyasiya materialı yoxdur. Düzdür, içəridə Toyota RAV4 IQ hökm sürmür, vəziyyət o qədər acınacaqlı deyil. Amma ənənəvi Hyundai səsləri var. R8-də ön və yan şüşələr 2 qatdır. Maşının öz dizaynı da küləyə baryer yaratmır. Əlavə olaraq Active Noise Cancellation sistemi var. Bu da qulaqlarınıza əks tezlikdə səslər göndərib içəridəki səsin azalmasına imkan yaradır. Santa Fe ənənəvi amortizatorlardan istifadə etdiyi halda R8 aktiv şəkildə yolun nahamarlıqlarını öncədən görüb özünü ona uyğun tənzimləyir. 75 min manata bunu təklif edən ikinci maşın yoxdur. R8-in bunu eləyə bilməsinin əsas bir səbəbi var. Land Rover. Jayco və Land Rover 10 ildən artıqdır ki, eyni zavodda avtomobil istehsal edirlər. Çin bazarı üçün istehsal olunan Range Roverlər və digər bazarlar üçün hazırlanan bütün Evoque və Range Rover Discovery Sportlar Çində Jayco'nun zavodundan çıxır. Land Rover elektrik hibrid trendindən biraz geri qaldığı üçün Jayco'nun platformalarından yararlanır. Jayco da heç vaxt qazana bilməyəcəyi 100 illik təcrübədən özünə pay götürməyə çalışır. Hər ikisi SUV, yəni Sport Utility Vehicle-dır. Bu da deməkdir ki, müəyyən qədər yolsuzluq bacarıqları da olmalıdır. Düzdür, bunlar ramanın üstündə Prado'ya, Patrol kimi daşqaya dırmaşmaq üçün yox, daha çox məhəllədə bardiyora çıxmaq üçün hesablanıb. Amma aralarında ciddi bir fərq var. Santa Fe Hyundai'nin H-Track sistemindən istifadə edir. Burada güc 99% hallarda ön təkərlərə ötürülür. Ancaq sistemin sürüşmə hiss elədiyi hallarda arxaya müəyyən miqdarda güc ötürülür. Yalnız bir təkərə isə maksimum 30% ötürmə var. R8 Land Rover ilə eyni fabrikdən çıxa-çıxa ondan nələrsə uğramağı bacarıb. Bu maşın arxa diferensialı torque vectoring ilə işləyir. Yəni bir təkər tamam batsa, avtomobil maşının bütün gücünü yalnız digər boşda olan təkərə göndərə bilir. Hətta içində hər iki arxa təkər üçün ayrı diş olduğundan kilitli diferensialı imitasiya eləyib hər ikisini eyni anda da fırlada bilir. Yenə də bu sadəcə imitasiyadır. Burada Subaru'nun simmetrik AVD-sinin ya da Quattro'nun effektini gözləmək lazım deyil. Amma istənilən halda Santa Fe'dən daha bacarıqlıdır. Hyundai'da bütün ötürmələri maşının beyni tənzimləyirsə, Jayco'da bunu edən mexaniki qurğu var və yolsuzluqda mexaniki qurğular daim daha bacarıqlıdır. Əgər bura qədər Santa Fe'yə haqsızlıq edildiyini düşünürsünüzsə, gəlin daha spesifik danışaq. Hər ikisində var 12 inçlik multimedia ekranı, oradan idarə edilən Android Auto və Apple CarPlay, nav pədərli oturacaqlar, adaptiv cruise kontrol, kör nöqtəyə və zolağa nəzarət və əlavə köməkçilər. Yalnız Santa Fe'də var. Ən yuxarı komplektasiyada orta güzgünün arxa görüntü kamerasının çevrilməsi, alətlər panelindən yan güzgü kimi istifadə edilə bilməsi. Yalnız R8-də var 540 dərəcəli kamera, yolun səthinə uyğunlaşıb nahamar yolları daha az hiss elətdirən amortizatorlar, masaj eləyən, isidilən və soyudulan 2 sıralı oturacaqlar. Dözümlülük məsələsinə gəldikdə, təsadüfi hallarda blok partlardan 2 turbo və 2.4-ü nəzərə almasaq, Hyundai özünü sübut eləyib. R8 isə hələ yenidir və dözümlülüyü ilə bağlı aydın bir fikir yoxdur. Amma ən azından Hyundai kimi onun da rəsmi servisi var. 7 il və ya 200 min kilometr zəmanətdə. Yaxşı, Santa Fe heç nəyi daha yaxşı eləmir. Eləyir. Bagajı daha böyükdür. Təxminən 120 litr. Əgər üzünə baxmağa dözüb arxasına keçə bilsəz, yararlanmaq olar. Məsələ burasındadır ki, hətta loyal Hyundai müştəriləri belə, hansı ki yalnız Azərbaycanda mövcuddur,
Bunun əvəzinə onun doğma qardaşı Sorento ya da Palisade alır. Adətən maşının radikal dizaynı olanda insanlar deyir ki, gözəllik qurban tələb eləyir. Hansısa digər xüsusiyyət onu fərqləndirir deyə digərinə göz yumursan. Yaxşı, qurbanı başa düşdük, bəs gözəllik hanı? Santa Fe nəinki Alman və ya Yaponlarda olmayan nələrsə vermir. Hətta bu Çinli belə ondan əli dolu gəlib. Əgər çox müxtəlif zövqünüz varsa, 15.000 əlavə ödəyib daha gec sürətlənən, daha çox yandıran və daha sərt Hyundai Santa Fe sizin seçiminizdir. Hamısının əksi üçün isə Jayco C8.